Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Bu dəfə fərqli formatda. Hadisə harada olacaqsa mən də orada olacam və baş verənləri isti-isti operativ sizlərə çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. Bakıda ailə faciəsi, ər əlini həyat yoldaşının qanına buladı, 3 uşaq anasız qaldı. Hadisə baş verən ünvandayıq, Binəqədi rayonu Ağamirək, İsfahani küçəsi, ev 1A. Göyçayda fermaya baskın, oğurluq edə bilməyənlər fermanı oda qaladılar. Burada qapı var, böyük qapı. Cumdu ki, onu açsın. Onu açsın, aça bilmədi. Kamaz markalı maşın yolların kənarına qum tökən maşına çırpıldı, bir nəfər dünyasını dəyişdi. Bakıda dəhşətli qətl hadisəsi baş verib, ər öz həyat yoldaşını qətlə yetirib, ailə münaqişəsi zəminində 49 yaşlı Tufan Qurbanov öz həyat yoldaşı 40 yaşlı Lalə Qurbanovanın boğaz nahiyəsinə çoxsaylı bıçaq xəsarətləri yetirib. Hadisə baş verən ünvandayıq, Binəqədi rayonu Ağamirək, İsfahani küçəsi, ev 1A. Hadisə isə bu mənzildə baş verib, indi daxil olub evdə kiminsə olub-olmamasını öyrənəcəyik və hadisənin bəzi təfərrüatlarını da çalışacaq ki, öyrənək. Bir zamanlar bir ömür yaşayacaqlarına əhd edib söz versə də, sözünü tutmadı. Həyat yoldaşının qatilinə çevrildi. Qətli törədən ərin, Tufanın niyə belə etməsinin səbəbini öyrənmək üçün onlara yollandıq. Anası və bacısı ilə görüşdük. Bildirdilər ki, hadisəyə səbəb namus olub. Qatilin anası müsahibə verməsə də, kameradan kənarda bildirdi ki, hadisə baş verən zaman o evdə olub. Oğlu anasından yumurta bişirməsini xahiş edib. Anası yumurta bişirdikdən sonra oğlunun yüksək səslə telefonla danışdığını eşidib. Ananın dediyinə görə həmin şəxs mərhumun sevgilisi olub. Elə bu telefon danışığından sonra Tufan Laləni evə salaraq qapını arxadan bağlayıb. Ana nə qədər çalışsa da oğlu qapını açmayıb. Əlində olan bıçaqla Lalənin boğazını kəsib. Mərhum elə hadisə yerində keçinib. Qonşularla da həm söhbət olduq. Bildirdilər ki, qadın əxlaqlı və zəhmətsevər biri olub. Ailəsini dolandırmaq üçün xəstəxanalardan birində xadimi işləyib və həyat yoldaşına da həmişə sayğılı davranıb. Bir sözlə, Tufanın ailəsinin Lalə haqqında dediklərini şər böhtan, qatilin isə qısqanc olduğunu bildirdilər. Kimin nə və necə deməsindən asılı olmayaraq, ortalıqdakı ağır nəticə üzücüdür. İnsan həyatı qırılıb və bu acı sonluğun arxasında kimin nə danışması artıq o qədər də önəmli deyil. O ki, qaldı hadisənin əsl səbəbinə, bunu hüquq mühafizə orqanları sözsüz ki, aydınlaşdıracaqlar. Hazırda faktla bağlı rayon prokurorluğunda araşdırmalara başlanılıb. Onu da deyim ki, mərhumun bu evlilikdən ikisi oğlan, biri qız olmaqla 3 övladı var ki, onlardan böyüyü 15 yaşındadır. Hürü Əliyeva, Zaur Hacıyev, Spor. Bakı-Qazax magistral yolunun Göyçay rayonu Balçılı kəndi ərazisindən keçən hissəsində ağır yol nəqliyyat hadisəsi baş verib, nəticədə bir nəfər həyatını itirib. Azərbaycan Avtomobil Yolları Agentliyinə məxsus UAZ markalı avtomobil yolların kənarına qum tökmək istəyərkən, yolda hərəkətdə olan Daşkəsən rayon sakini Məmmədov mövsümə məxsus Kamaz maşını həmin maşına çırpılıb. Nəticədə həmin qurumun işçisi Gəncə şəhər sakini 56 yaşlı Allahverdiyev Tofiq ağır bədən xəsarətləri alıb. O xəstəxanaya aparılan zaman yolda dünyasını dəyişib, faktla bağlı araşdırma aparılır. Hürü Əliyeva, Zakir Muradov, Nazim Quliyev, Spoiz. Göyçay rayonunda naməlum şəxslər fermanı yandıraraq qaçıblar. Hadisə rayonun Şah Sultanlı kəndində təxminən gecə saatlarında Mustafa Əmirova məxsus şəxsi təsərrüfatda qeydə alınıb.
Dərhal əraziyə Fövqəladə Hallar Nazirliyinin Göyçay və Ağsu Dövlət Yanğından Mühafizə hissəsinin texnikası və canlı qüvvəsi cəlb olunub. Yanğın zamanı 1200 kvadrat metr ərazinin 400 kvadrat metr çardaq hissəsi və 20 tondan çox ot bağlaması yanıb. Təsərrüfat sahibinin sözlərinə görə əvvəlcə fermaya naməlum şəxslər basqın edib, lakin oğurluq edə bilmədikləri üçün fermaya od vuraraq qaçıblar. Oğlum, bir də qohumum var, yaxın qohumum var. Bir də gördüm, dedilər ki, qapıya iki adam girdi elə. Həmin adamlar, biri deməli bu danalar olan yerə irəlilədi, orada qapı var, böyük qapı. Zumdu ki, onu açsın. Onu açsın, aça bilmədi. Biz ona gedin çatdırdıq. Biz özümüz çatdıran kimi toğlanın tini var. Bunu burada göstərmək bəlkə də mümkündür, orada. Oradan çıxdı, qaçdı, biri qırağına. Faktla bağlı araşdırma aparılır. Hürri Əliyeva, Rəşid Rəşidov, Spoes, Göyçay. Hacıqabul rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinən Şirvan şəhər sakinini Hacıqabul polisi saxlayıb. 47 yaşlı Dildar İsmayılov saxlanılıb, onun üzərinə keçirilən baxış zamanı ümumi çəkisi 21,246 qram heroin aşkar edilərək götürülüb. İsmayılov Dildar Cahangirovun barəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 234.4.3-cü maddəsi ilə cinayət işi başlanmışdır. Dildar İsmayılovun barəsində rayon məhkəməsinin qərarı ilə 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilmişdir. Saxlanılan şəxs götürülmüş maddi sübutla birgə istintaqa təhvil verilib, faktla bağlı cinayət işi başlanılıb, araşdırma aparılır. Hürri Əliyeva, Təyyar Nəsirli, Vüqar Qalibovlu, Spoes, Hacıqabul. Sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmə ümidi ilə sağ olun, salamat qalın.